Yəqin ki, hamımız Araz marketlərdə Xonça adlı şirniyyat və un məhsullarını görmüşsünüz. Bu məhsulların hazırlandığı Xonça İstehsalat Fabrikindən sizi salamlayıram. Xonça ölkəmizin milli şirniyyat brendlərindən biridir. Burada tortların hazırlanması prosesini görürsünüz. İndi isə gəlin, un məmulatlarının hazırlandığı bölməyə keçək. Burada boğallar ev üsulu ilə hazırlanır. Bu müasir alman sobalarında bulka, çörək və digər un məmulatları, habelə şirniyyat və müxtəlif tortlar hazırlanır. Artıq Araz marketdəyik. Fabrikamızda hazırlanan bütün məhsullar burada müştərilərimizə təqdim olunur. Ətirli təndir çörəklərimiz artıq hazırdır. Alıcılar onu isti-isti buradan əldə edə bilərlər. Çox sağ olun. 300-dən çox mağazası olan Araz marketlərdən bir çoxunda Xonçanın öz vitrini var. Ənənəvi dadların qorunub saxlanılması üçün orijinal reseplərdən istifadə olunur. Bu orijinal reseplərin dadına baxmaq üçün elə mən özüm də bu tortlardan birini alıb axşam rəfiqələrimi çaya dəvət edəcəm.